Təhsil Naziri Emin Əmirullayev, 1-ci vitse-prezidentə 88 sali tam orta məktəbdə yaradılan şərait barədə məlumat verərək bildirdi ki, təhsil müəssisəsi 1600 şagird yerlikdir. Azərbaycanda Prezident İlham Əliyevin rəhbərliyi ilə təhsil sahəsinin maddi-texniki bazasının möhkəmləndirilməsi, bu sferada innovativ və uğurlu beynəlxalq təcrübənin tətbiqi istiqamətində son illərdə çox böyük işlər görülüb. Dövlət səviyyəsində bu sahədə həyata keçirilən tədbirlərə Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev fondu da olduqca mühüm töhfələr verib. Fondun bu baxımdan həyata keçirdiyi layihələrinin coğrafiyası, sayı və miqyası ildə-il daha da artır. Təhsil müəssisələrinin əsaslı təmiri, yenidən qurulması və yenilərinin inşası, onların zəruri tədris avadanlığı ilə təhsil olunması, bu sferanın keyfiyyətcə yeni mərhələyə qədəm qoyması, eyni zamanda gənc nəslin daha savadlı və dirili yetişməsinə nəticələnib. Yeni məktəb binalarının və tədris korpuslarının inşası həm də şagird sıfırını aradan qaldırmaqla onların daha keyfiyyətli təhsil almasına şərait yaradır. Bütün bu işler bir daha sübut edir ki, Azərbaycanda təhsilin və elmin inkişafına xüsusi diqqət yetirilir və dövlətin həyata keçirdiyi siyasətin prioritetlərindən biri də insan kapitalının daha da inkişaf etdirilməsidir. Yeni tikilən 88 sali tam orta məktəbdə müasir təhsil standartlarına uyğun 37 sinif otağı, məktəbə qədər hazırlıq, fən kabinetləri və laboratoriyalar, informatika, hərbi hazırlıq kabineti, akt və idman zalları, kitabxana, yeməkxana yaradılıb. Burada 28 sağlam təhsil sinifi var. Məktəbin ibtidai sinif şagirdlərinin hamısı bu cür siniflərdə təhsil alacaqlar. Digər təhsil müəssisələrindən müəllim və şagirdlər bura köçürüləcək. Beləliklə, Binə qəsəbəsində şagird sıxlığının aradan qaldırılması və tədrisin səviyyəsinin daha da yüksəlməsinə nail olunacaq.